videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Sevgilimin gündəliyini oxuyanda xəyanətdən daha ağır duyğular keçirdim. Publika Az Türkiyə mediasının istinadla xəbər verir ki, bu sözləri müğənni Sərdar Ortaç dünən qonağı olduğu Ali Ladi verilişində deyib. Aparıcı Doğu Demirkolun heç aldadılmısan sualına cavab verən sənətçi gözlənilməz etiraflar edib. Stat. Evlənməzdən əvvəl Litvalı bir sevgilim var idi. Yatdıq və oyandıq, çarpayının altında şişkinliyi hiss etdim. Qız hamama girdi. Münasibətimizin 7-ci ayıdır. Mən isə qıza dəli kimi aşıq olmuşam. Bir gün çarpayının döşəyini çıxartdım. Qız gündəlik yazırdı. Gündəliyi açdım. Orada Litva dilində nəsə yazılmışdı. Dedim ki, bunları tərcümə etməliyəm. Gündəliyin şəklini çəkdim və ertəsi gün tərcüməçi tapdım. Mətnləri tərcümə etdirdim. Dəftərin 3-cü səhifəsində mənim burada nə işim var? Türkiyədə neyini niye 6 aydır bu oğlanla buradayım? Allah'ım, mənə yardım et yazılmışdı. Bu aldadılmaqdan da beter idi. Üzümə söylə, mənimlə qalma. Cəhənnəm olub hara gedirsən get, amma bunu yazma. Aldadıldığımı düşünmürəm. Bu vəziyyət isə xəyanətdən daha ağırdı. Qız, mənim burada nə işim var deyir. 7 aydır mənim qoynumdasan. Qıza o qədər aşıq olmuşdum ki, heç düşünməmişdim. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.